İşğaldan azad edilmiş ərazilərdə yol infrastrukturunun yenidən qurulması işləri çərçivəsində Bərdə-Ağdam avtobus yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı birinci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Başlanğıcını Bərdə şəhərindən götürən avtomobil yolunun uzunluğu 44.5 kilometr təşkil edəcək. Hazırda yolun 14-40-cı kilometrləri arasında olan hissələrində tikinti işləri aparılır. Avtomobil yolunun qeyd edilən hissələrində 26.5 metr enində yeni torpaq yatağının inşası işləri həyata keçirilir. Avtomobil yolunun 14 kilometrlik hissəsi Bərdə şəhəri və bir neçə yaşayış məntəqəsindən daxilindən keçir. Yeni inşa edilən yol boyunca layihə uyğun suların ötürülməsini təmin etmək məqsədilə 79 dairəvi su ötürücü boru, 5 düzbucaqlı su keçidi, həmçinin zəvr olan yerlərdə 5 yeraltı keçid, o cümlədən 2 yeni avtobus körpüsünün və 1 yol ötürücüsünün inşası planlaşdırılır. Körpülərin biri bir aşırımlı olmaqla uzunluğu 18.2 metr, biri isə 3 aşırımlı olmaqla uzunluğu 91,3 metr təşkil edəcək, həmçinin uzunluğu 32,2 metr olan yol ötürücüsünün inşası da nəzərdə tutulub ki, artıq söz gedən yolun 25-ci və 40-cı kilometrlik hissələrində yerləşən 18,2 metr uzunlamlıq bir aşırlı köprünün və 32,2 metrlik yol ötürücüsünün inşasına start verildi. Geyd olunan ərazilərdə körpü və yol ötürücüsü üçün sıva qazılma işləri və dayaqların inşası aparılır. Hazırda uzunluğu 91.3 metr təşkil edən körpünün orta dayaqlarında betonlanma işləri gedir. Digər üç aşırlı körpünün nişası isə Dövlət Şəhərsalma və Arxitektura Komitəsi ilə razılaşdırılır. Bundan başqa avtomobil yolu boyunca 8 nöqtədə geri dönmək hissələrinin yaradılması, 24 yerdə isə avtobus dayanacaqlarının inşası həyata keçiriləcək. Yol tikintisinin qısa müddət ərzində icra edilməsini təmin etmək məqsədilə ərazidə inşa edilən düşərgədə asfalt beton zavodu, maşın mexanizmlərinin saxlanılması və xidməti üçün xüsusi ərazi, həmçinin işçilər üçün hər bir şəraiti olan ofis, yeməkxana və dincəlmək üçün yerlər qurulub. Qeyd edək ki, Bərdə-Ağdam avtomobil yolu işğaldan azad edilmiş Ağdam şəhərinə qədər inşa edilir. Avtomobil yolu Bərdə və Ağdam şəhərləri də daxil olmaqla, sözü gedən rayonların 20-dən artıq yaşayış məntəqəsini əhatə edəcək.